Bayram Salamov 1989-cu ildə Bakıda keçirilən Novruz 89 sərgisində iştirak etməklə əsərlərini nümayiş etdirməyə başlayıb. 1990-cı ildən Rusiyanın Tolyatti şəhərində yaşayır. O, 1994-cü ildən müntəzəm olaraq öz fərdi sərgilərini keçirir. Rəssamın yaradıcılığı çox şaxəli, əsərlərinin mövzuları isə müxtəlifdir. İşlədiyi mənzərə, natürmort, süjetli kompozisiya, portret janrlarında sənətkarın fərdi tərzi həmişə özünü göstərir. Bayram Salamov Rusiya Federasiyasının hüdudları xaricində Samara vilayətini təmsil edib. 2002-ci ildə Çexiyada və Kiprdə sərgiləri keçirilib.